Salam aleykum Vüsal. Vüsal bax, Göyyal kəndi. Uzaqdan da olsa çəkirəm sənə. İnşallah az qalıb Bir bax. İndi görək Allahın izni ilə yaxınlaşa bilsək, girsək kəndə, tapşırıq gəlsə, girib oradan da çəkib sənə atacağım. Bax kəndə. Uzaqdandır. Amma belə deyim də, bəzi kəndlərə baxanda bu salamat qalıb. Ya buralarda sənə çəkim eləyim. Ax, qardaş. Yani oradakı Ermənistan dağları. İndi çox gedə bilmirəm qabağa sözün açığı. Yani bu yollar təmizlənməyib da bura qədərdi. Axtarmışıq. Ya bunu da çəkdim. Bir xatirə qalsın səndə. Bağa yaxınlaşdırıram sənin üçün. Bağa görsən, binalar sökülməyib. Amma elə evlər var ki, girirsən vaşəm salamat yoxdur. Yani bu vəziyyətdədir, yani viran qoyublar lənətullahlar buranı.